Azərbaycan Dövlət İqtisad Universitetində tələbələrlə TikTokerlərin görüşü təşkil olunub. Universitetin akt zalında keçirilən görüşdən yayılmış videoda bir neçə TikTokerin iştirak etdiyi, tələbələrin onları coşqu ilə alqışladığı görünür. Sözü gedən görüntülər sosial şəbəkələrdə müzakirə və tənqidlərə səbəb olub. İzləyicilər TikTokerlərlə görüşün bu səviyyədə təşkilinin nüfuzlu ali təhsil müəssisəsinə uyğun olmadığını bildiriblər. Onlar bu TikTok fenomenlərinin yumor hissinin zəif olduğunu bildirərək bu cür alqışlanmalarını rüsvaycılıq adlandırıblar və bu məsələdə universitet rəhbərliyini günahlandırıblar. Zala daxil olan TikTokerlərdən birinin adını öyrəndiyimiz Niko adlı TikTokerin özünü qeyri-təvazökar, qeyri-etik aparması ümumiyyətlə sosial şəbəkədə hiddətə səbəb olub. Amma bu bizləri düşündürür, çünki kifayət qədər nümunə olacaq şəxslərlə görüşlər keçirilməli olduğu halda Azərbaycan gəncliyi TikTokda bayağı, heç bir dəyəri olmayan, mənasız və bir çox hallarda gəncliyin eyni zamanda elə uşaqların da düşüncəsinə mənfi təsir edəcək hərəkətləri ilə məşhur olan bu şəxslərlə görüşmək istəməsi və ya görüşdürülməsi narahat verici haldır. Azərbaycan Dövlət İqtisad Universitetindən tələbələrlə TikTokerlərin görüşünə münasibət bildirilib. Universitetdən TikTokerlərlə görüşün UNEF-in tələbə təşkilatları tərəfindən keçirildiyi qeyd olunub. Stat. Bu məsələdə onlara seçim üçün tam sərbəstlik verilib. 11 tələbə təşkilatımız var. Biz onlara sərbəstlik vermişik ki, özləri öz maraq dairələrinə uyğun olaraq vaxtlarını səmərəli keçirsin. Kimi istəyirlər dəvət etsinlər. Biz kimi dəvət etdiklərini nəzarət edirik, amma tələbələr özləri xoşladıqları TikTokerləri, blogerləri dəvət edirlər. Bizim tələbələr çox tədbirlər keçirirlər. Burada şəhid ailələri ilə görüşlər də var, rəsmi tədbirlər də var. Tələbələrə arada belə əyləncə lazımdır. Bunu onların öz seçimlərinə buraxmışıq. Burada da qəbahət görmürük. Bu şəxslərin biletləri də satılır, konsertlər də təşkil olunur. Universitetdən bildirilib ki, burada qınağa səbəb olacaq qeyri-etik hərəkət yoxdur. Thank you.